çıxada bilərəm. Salam dostlar, necəsiz? İnşallah yaxşısız. Mən də süpərəm, süpər. Cavablarım gəlmədiyi üçün qərar verdim ki, gəlib poliklinikadan öyrənim. Gəldim və öyrəndim. Bəli, negatif çıxdı, çox şükür. Şoje, koronavirus deyiləm. Gəzə bilərəm, istədiyim yerə rahat gedə bilərəm, maskamı da çıxada bilərəm. Çox gözəl xəbər. Mən azad. 100% uşaqlarda da yaxşı olacaq. Uşaqlardan da böyüncə ötmədilər. Uşaqların içində 100% negatif çıxacaq, bilirəm. Evə gəlmişəm, evə gələn kimi də başladım. Ev təmizləyim dedim, bir silim süpürüm əlimdən çıxsın. Şlanelimin üstünə bu karabqaları qoymuşdum. Güya ki, qaytaracam. Yəni, hamısının üstünə neçəyir ki, edib. Qarantiləri də qutarıbdır. Elə hər aldığımda qoymuşam. Belə xarab olsa da cəyib qaytaran deyilir. Dedim, bunlar nəyə durub orada, toz yığılmadı. Mənim açayın, blenderin, ütünün, fen, mikser, nəmlisir, bunlarla baxamış. Hamısıncı qalıb bunlar, yığım, hamısının üstü tozlanıbdır. Çox ucada olduğu üçün çox əlverişlidir tez-tez silməyə. Elə şıvabı ilə də silsəm, bax, çox retki siləm, özə karıbqalarda elə qalıbdır, arxada tozlanıb. Mən aparım, atım, geçə soracağım, üstü silim. Buranı da yağış silim, pilsos düyüm, çıxın. Gəlirəm sizə test haqqında bir şey. Biraz çevrim qaçıbdır o barədə. Gəldim. Evlərimi təmizlədim, qutardım və gəldim. Yemək pişirmə lazımsa 2 işdir. Bu axır vaxtlar xəstəlikdən sonra bilmirəm. Fikir vermişəm, abedimizi də gec yeyirik. Mənim yemək pişirməyim də həmişə. Yəni pişirib qutarım, sırazı abedə. Dünənə 3 işdirdi, 3-ə qardı biz abedə hazırlayıb yiyəndə olacaq. Nəyəsə, nə deyəcəkdim sizə? Analizin cavabını öyrəndim, getdim yerində, sizə də çəkdim də həmən dəqiqə sevinclə halımı. Mənə dedi, axırıncı, ondan prosta şey əmin ola bilmirəm də, yəni indi deyəcəm, axırıncı analizin atricatinlidir, yəni ki, minusdur, mənfidir. Amma gəldim, yolda SMS gəldi mənə, 19-12. 19-cu pozitiv gəldi. Onu burca başa düşə bilmənim. Elə bəlkə də qız düz deyilmiş. Pozitiv çıxdığı üçün gəlblər ikinizləri götürblər. Bəlkə onda səhv çıxıbdır. Yəni, səhv deyəndə, yəni, pozitiv çıxıbdır. Bu, axırıncı negatif çıxıb. Uca sonra da qayıtmadıq. Getməliyik, soruşmadım. Qalmışam belə. Bilmirəm indi. Orxan gəlsizə biraz başqa yerə gedibdir. Çiləşirəm ki, gedim birdəmə əmin oldum, soruşum. Bəlkə mənimə sevindiyimdən elə atricatinliyə konsentrə olmuşam. Bəlkə pozitivlidir. Amma 1000% əminəm ki, mənə atricatinlidir. Nəysə, belə. Həm sevindim, həm sonra qaldım belə. Çıxılmaz vəziyyətdə yanı. Düzdür, bundan sonra güya biraz uzatmışam bunu ayağını. Burada qoydum. Zavuzda görsən də. Əslində, onu deyəcəkdim, yəni mənim üçün negatif çıxmış üçün bir şeydir. Çünki həm sağalmışam, həm də bir gün, 5 gün, o yan, bu yan, onsuz axır başı mənfi göstərəcəkdir. Yəni, bəlkə astatıq nəyəsə qalıbmış bədənimdə, o da 3-4 günə keçib gedib uca. Yəni, əminəm ki, negatifdir. Çünki özümdə elə hiss edirəm. Nəyəsə, uşaqlardan da böyüncək götürmədilər. Əslində, xalamın yanına istəyirik gedək, xalamın ikilərdə yanına gedək, xalanı da görək. Amma uşaqlardan böyün cəmb götürəcəklər, Orxanla 4-cü gün cəmb götürəcəklər. Düzdür, cavabını onu gözləməyə ehtiyac yoxdur. Çünki oğdaşlar da koronadır, biz də koronayıq. Yəni, bədənimizdən çıxsa bizim də içindən çıxıb, onların içindən də çıxıb. Yəni, bir-birimiz üçün onu təhlükəsizik. Amma bəlkə ola bilər ki, Orxan məsəlçin, onu da əmin ola bilmirik. Çünki gün ərzində deyilir gəlir, elə olur axşama çəkir.
Orxan da deyirəm, səncə də orada ver analizi ve tez. Belə qalmış, bilmirəm ne edək. Amma istəyirəm gedəm. Belə. Gəldim sinabonu pişirməyə. Yemək pişirməmişəm ama belə. Uşaqlar tost istədilər. Tost elədim, onu yedilər. Mən də burada yağımla pesoğumu, bir də yumurtamı qatışdırmışam. Biraz tələsdim, yağım donuydu. Çalmadım, əlimlə belə əzdim. Südümü, drojumu burada qatışdırmışam, qoymuşam. Məsələn, gözüm su içmirəm o drojdan. Ayaqdan o qoymuşam, hiç drojum belə bir... Nə bilim, neyse. Xəmrimi yoğurum, resept verməyəcəm. Çünki bir dənə videomda asobu təkcənə sinabonun resepti qəşi ətraflı vermişəm. Yani o da mində bir olar ki, mən resept verirəm düzgün, düzəməlli. Yani gözə yara vermirəm də. Özüm gözə yara edirəm. Ona görə də istəsəz ona baxa bilərsiniz, pişirmək istəyənlər. Mən də xəmrimi yoğurum. Uşaqlardan da gəldilər, analiz götürdülər. Bu arada indi zev gəldi. Getdim. Həşəm olacaq. Həşəm olacaq. Xəmrim mayalandı. Yeni birazını ayırıram. Ayan üçün boş. Böyle darçınsız. Birinci sinabon eləyəndə qarışımı nə qədər çox eləmişəmsə, üçüncü dəfədir hazırlayıram. Yenə dördüncüyə də artıq qaldı. Bonelerim hazırdı, pişti, çıxdı. Bunları çox isti-isti. Həmişə normalda bir bazı istiliyin çıxmağı gözdürəm. Bu dəfə gözləmədim. Biraz çox əridi üstündə. Biraz gözlüyüm deyişdim. Nətər girir, nətər gizlənir. Ki, mən görmüyüm. Duvacağım. Bunlar da sevincəli məktəb sumkalarını çıxacaq, yığıblar da. Telefonu elə götürür, yanımdan elə ruh kimi gedir. Bayaq uzanmışam divana. Divanın deməncə başına. Bir dənə belə tullandı, bir də gördüm ki, kimsə bu tərəfdən tullandı. Divanın bu tərəfində girib oraya cizdəni. Oradan sonra başımın üstündə nə tədir. Yavaş-yavaş gəlib, çıxıb xəbərim olmuyor. Bayaq deyirəm, ver telefonu oynayır. Deyir, qoy lagerdəyəm, qoy lagerdən gələm. Deyirəm, yox, ver. Yaxşı deyir, qoy onlara paka deyim oradakılara. Ki, gedirəm mən evə. Deyirəm, tez ol, ver. Qoy, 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 tez məktəbə də gedim. Məktəb ki, deyir, müqəddəsdir. Məktəbə deyir, getməliyəm, deyir. Məktəbə gedim sonra. Mama, o qız deyir, tak, qar şkola, kanikula, etka, knişki zabrat. Həqiqdən deyə, lazımdır, deyib, kitablar götürmək. Sağalmağı gözlədim. Gəlib götürək. Götür ver mənə telefonu. Tez bəsindir. Hərdən bir bahanə eləyib, aparcı telefonu mənimdə. Yox, mən Allah sana bu eləmişdi. Bu sinabonu pişirəndən sonra mənə bir təmbəllik gəlmişdi. Divandan qalxmırdım. Qabları da belə qalmışdı, elə kuxnada. İndi axşamda gəldim, yudum, yığışdırdım da bundan da sonra halım olmadı çəkməyə. Yəni daha doğrusu gün də bitmiş idi orca. Belə bu günlük bizdən bu qədər. İnşallah sevərək və bəyənir izlədiyiniz bir vlog olar. Sağ olun, hələlik səhər, görüşər inşallah.